Aparıcı prodüser Tarix Əliyev sosial verilişlərdə ehtiyacı olan uşaqlar üçün pul yığılmadığını deyib. Tolik bu haqda verilişində danışıb. Zaur Baxşəliyev, Xoşqədəm Hidayət qızı Lalə Azərtaş, Amil Xəlil artıq xəstə uşaqlar üçün pul yığa bilmir. Bilirsiniz niyə? Bəzi valideynlər çıxıb dedi ki, uşağıma milyonlar yığıldı, yedilər. Dövlət araşdırdı ki, belə bir şey yoxdur. Bəzilərinin qınağına görə yüzlərlə uşaqlar ehtiyacsız vəziyyətdə qalıb. Valideynlər TikTokda oturub yalvarır cəmaata, deyə aparıcı bildirib. Ayıq sürücü filmində iştirak edən aktyorların təhdid olunması və hücuma məruz qalması ilə bağlı iddialar araşdırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Cəsarət Qəmbərli bildirib ki, Buzovna qəsəbəsinin bir qrup sakini ilə aktyor heyətinin görüşü olub. Görüşdə anlaşılmazlıq yaradan hallara görə filmdən həmin hissələrin çıxarıldığı diqqətə çatdırılıb. Aktyorlara hücum edilməsi və digər qanunsuz hallarla bağlı iddialar isə təsdiqini tapmayıb və buna görə polisə hər hansı müraciət daxil olmayıb.